Salam dəyərli izləyicilərim, kanalıma xoş gəldiniz. Xəbər verdiyimiz kimi bugün müğənni Zamiq Hüseynovun oğlu Zeynin kiçik toy məclisidir. Zamiq Hüseynov oğluna kiçik toyu paytaxt restoranlarından birində qeyd edir. Məclisə şov biznes nümayəndələri də dəvət olunub. Məclisdən müğənni Sevda Yahyayeva həyat yoldaşı ilə yeni foto paylaşıb. Həmin görüntüləri sizlərə təqdim edirik. Buyurun izləyin. Thank you.